İqlim dəyişikliyi ilə mübarizə artıq 30 ildən çoxdur davam edir. Bəs bəlkə biz hər şeyi nəzərə almamışıq. Bəlkə biz planetimiz və iqlim sisteminə təsirimiz haqqında hələ kifayət qədər bilmirik. Gəlin bu haqda düşünək. NASA'nın baş iqlimşünası Kevin Schmidt 2023-cü ildə rekord dərəcədə yüksək temperaturla bağlı narahatlığını bildirib. Onun sözlərinə görə, bu temperatur göstəriciləri təkcə əvvəlki rekordları qırmayıb, həm də göstərib ki, planetin isinməsinə səbəb olan və əvvəlki uzunmüddətli modellərin trendlərindən kənara çıxan naməlum amillər mövcuddur. Başqa sözlə, planetin qızmasına təsir edən hələ də tam nəzərə almadığımız əlavə amillər var. Aparıcı nüfuzlu alimlər bizə bildirirlər ki, artıq planetin isinməsinə səbəb olan əlavə bir X faktoru mövcuddur. Gəlin bu haqda düşünək. Bəlkə də o qədər də naməlum deyil.